Hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləcilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində əla bir həyət evimizi təqdim edirik. Hörmətli izləcilər, evin xarici görünüşüdür. Evimiz ümumi 5 otaqdan ibarətdir. 3 sot torpaqda tikilibdir. Gördüyünüz kimi həyəti tam et daşlar üzərinə və həyətin işıqlanması quraşdırılıbdır. Evin həyətinə giriş darvazasıdır. Həftəni 3-4 maşın rahat şəkildə yerləşir. Burada evin yan tərəfində bağ üçün yer nəzərdə tutulub həyatının bulaq yeridir bura. Bu qarşı tərəfdə gördüyünüz sizə də manqalınsıdır. Burada çabak panasıdır. Evin arxa hissəsində də yenə bağ üçün yer nəzarət tutub bu evin içməli su üçün baxıdır. Gördüyünüz kimi isməlik su üçün subaqıdır bura. Evin dörd bir tərəfinə keçmək mümkündür. Zircəmləsinin giriş qapısıdır. Burdan sə evin digər yan hissəsinə keçmək üçün yerə nəzər tutub. Hörmətli izləyicilər, evin qiyməti ilə bağlı irəlilər növbələ biz sizə nəzərə çatdıracağıq. Videomuzu sona qədər izləməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olunsa hər bir yeni videolarımızı izləyə bilərsiz. Biz indi keçiriyəvin daxili ilə tanış olaq, qoyuru izləyə bilərsiz. Hörmətli izləyicilər, evin giriş dəhlizindəyik. Dəhlizin tavanıdır bu. 2-ci mərtəbəyə çıxan pilləkanımızdır. Pilləkanı istıq ağacından yığılıb, mişə materiallıdır. Evin kombisi, mətbəx mebeli, kondisioner var. Gördüyünüz kimi burada kombi aparatıdır. Ev mərtəbələri arası monolit betondur, tam qüt daşla tikilib. Dəhlizin girişindən solda qonaq otağımızdır. Qonaq otağının tavanıdır bu. Divarda tv stend üçün yer nəzərdə tutulub. Komina radiyatorları quraşdırılıbdır. Burda isə hamam otağımızdır. Hamam təb, otağı istipolla yığılıb, aksessuarlar quraşdırılıbdır. Evin tikintisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Daha dəzəcə, gördüyünüz kimi burada mətbəxidir, mətbəx mebeli quraşdırılıbdır. Komiser quraşdırılıb, mətbəxinin tavanıdır bu. 1-ci mərtəbədə yerləşən yataq otağımızdır. Yataq otağının tavanıdır. Evin hər bir otağına günəş şüası düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Gördüyünüz kimi, hər bir pəncərəsi evin öz həyatına baxır. İndi isə ikinci mərtəbəyə çıxaq, otaqlarla tanış olaq. İkinci mərtəbəmizin dəhlizidir. İkinci mərtəbəmizdə bir hamam otağıdır. Bu da, tüş kabinatı yer nəzərdə tutulub. Bu isə bir yataq otağımızdır. Yataq otağının tavanıdır. Hər bir otağına yenə nəzərinizi çatdıraq şəb. Şuna şurasını düşür. Evimiz tam cib daşla tikilib. Mərtəbə arası monolit betondur. Ətrafı yaşayış materialıdır. Təmizləyəcək. Bu isə ikinci bir yataq otağımızdır. Kanal çənəri var. İkinci mərtəbəmizin xolududur. Burdan isə balkon çıxış qapısıdır. Hörmətli izləcilər, evimizin qiyməti 109000 manata tədir. Real alıcıya qiymətli endirim olacaq. Bu isə ikinci mərtəbədə yerləşən üçüncü yataq otağımızdır. Geniş otaqları var, işıqlı otaqları var. Tam cıdıqlaşdırıb yataq otağının tavanıdır. telefon nömrəmizi xatırladaq. 070 560 48 40. Ən əsası odur ki, videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirik.